Ona bağlı kadınlar cəmiyyətin həqiqətən zəif təbəqəsidir. Bu cəmiyyətdəki bu təbəqələşməni, qadının zəif evdə oturma fikri yaradan da cəmiyyətdəki kişilərdir. Təbii ki, cəmiyyətdəki kişilər qəbul eləmək istəmirlər ki, qadın uşağı dünyaya gətirməyə də bilər, qadın evdar qadın olmaya da bilər, ya qadın evdar qadın olub uşaq dünyaya gətirib, eyni zamanda çalışa da bilər, kariyerasını qura bilər. Cəmiyyət bu fikirləri yaradı və cəmiyyətdəki kişilər, ailə baskısı, qadının üzərindəki namus, qeyrət və mal, mülk gözünə baxılma qadınlar, baskısı. Bəzən daha çox qadınlar. Bir çox qadınlar xoşbəxt deyilir, onlar öz arzularını realaşdırabilir. Tamamdır, razıyam. Ama boşanma deyilməyəcəksən, sən heç kəs deyilsən. Yox, bilirsiniz nə demək istəyirəm? Biz kişilər, siz deyirsiniz kişilər daha çox bunu eləyir. Ama mən deyərdim ki, o nənələr, bibilər, xalalar diye bir şey var, toplumum var da. Zaman anası bacısı var. Aysa, hə. Oradakı ana bacılar. İşte onun bir üst level'ı da əslində o. Yani biraz daha yaşlı olurlar onlar. Ve onlar da her şeyi onlar həll edirlər. Onlar da kadınlar olur. Kaç kubonu emin olun ki, o kişilər var. Hansı ki, her hansı bir barədə qəti qərar verirlər. Onu idare edən bir kadın olur. Bak, kişi gəlir, oturur yemək yeməyə. Gəlir başlayır dır-dır danışmağa ki, sənin qızından xəbərin var, filan yer gedir, filan. Hayır, o qadını kim yetişdirib ki onda, bu şəkildə? Onun anası. Ama həmişə yine qadınlar. Yəni bu qadınları formalaşdıran da onların həyat yoldaşı olan kişilərdir bu şəkildə. O analar da eyni şey dünyaya yapalım. Getirən ben o qadınlardır da. Tox yumurta zövbətlə o kişini də tərbiyə edən qadındır da. Mən öz şəxsi nümunələrimdən gətirə bilərəm, gördüyüm, müşahidə elədim yaxın çevrədən. Məsələn, kişi ola bilsin ki, yaxşı qazanır, gətirir bir qadının, amma heç maraqlanmır ki, qadın necə yaşayır, uşağı necə baxır, qaynana onu sıxışdırır, yeməyini əlindən alır, yaxşı baxmır, şiddət göstərir və s. Kişi gəlir heç nə olmamış kimi yaşayır. Mənə dəyməyin. Mənə baskı eləmi, mən kişiyəm, mən problem eşitmək istəmirəm. Və bu, o bastırdığı, maraqlanmadığı həyat yoldaşı uşağına şiddət göstərir və oğlunu o şəkildə böyüdür, qızını da o şəkildə böyüdür ki, ərə gedəcəksən, gedərsən, ər çörək yersən, oxumaq lazımdır. Bu, əslində qadın-kişi mövzusundan daha çox, cəmiyyətdə yaradılmış dırnaq arası dəyər adına sırıdılmış bir şeydir. Və o böyüyən agressorlar, potensial olaraq sizə neqativ rəylər yazan adamlardır, o uşaqlardır. Bəli, cəmiyyətə hakim bir təfəkkür vardır. Niyə biz bir-birimizi zəhərləyirik? O hamıya sirayət edir, qadına da sirayət edir, kişiyə də sirayət edir. Yəni, ona görə də bu kişi mərkəzçi təfəkkürdür. Amma bu demək deyil ki, bütün kişilər buna aiddir. Yox, elə qadınlar da var, o burada bu cür təfəkkürün daşıyıcısı ola bilərlər. Və Azərbaycanda da, tarixdə də olsun, qadın odu qoruyandır da, düzdürmü? Amma bir tərəfdən baxanda görürük ki, bu sistemi qorumasında qadınlar da mühüm xidmət göstərirlər. Yəni dünyanı qadınlar idarə eləsəydi dünyada müharibə olmazdı. Mən bugün bu mövzuya düşərdilər bir-birinə. Çünki müharibə olacaq bir dünya qalmazdı. Margaret Thatcher bizə tərəfdən elə qadınlar idarə eləyir, ona görə müharibələr olur. Yəni sən düşün dünyanı qadınlar idarə eləyir və bu yəni bu böyük bir xaos olar. Yox, küsəcəklər bir-birlərinə. Həmin o deyirəm. Əslində sosial bağlaşdırmadı biraz, yox. Yox, bunu təbii ki zarafat üçün eləyirik. Yaxşı dedin zarafat. Məsələn, yadım elə Margaret Thatcher İngiltərənin baş naziri idi, girdi Falkland adalarını Argentina darmadağın elədi. 82-ci il. Yox, təbii ki. Belə, bu haradan tapdım özümdən ağlıma gəlmədi.